Bugün ikinci məhkumin sona çatdırılar. Bax, əla da alındı. İnşallah hər şeyiniz olacaq, yavaş-yavaş alacaqsınız. Hər dəqiqiniz olacaq, hər şeyiniz döyüşü də bacaraqsınız. Biraz qorxaq olmaq lazımdır, xəstələnməmək lazımdır. Geyinizə fikir verin, soyuq havada gəzməyin, soyuq su içməyin, xəstələnməyin. Məşqə davamlı olmaq, siz davamlı gələn uşaqlarsınız. Əgər xəstələnsəz qalır, ona görə də özünüzə fikir verin. Başqa uşaqlar, başqa məşqə gəlmək kimlər istəyirsə, mütləq gələn məşqdən gəlsin, çünki geri düşünür. Geri düşünmək lazımdır. Kiminsə sualı var mı məşq barəsində? Xeyr. Hamıya məlum oldu, idman növünüz kickboks idman növüdür. Çəkdiyiniz məşq. Kickboksin. Bu Saraçlıda, Saraçlı elində, Saraçlı kəndində birinci dəfə bu komanda yaranır, yəni kickboks komandası. İnşallah buranın da şəraiti yəqin ki, düzələr. İnşallah tüzələr, Kur'an şəraitində sədə başlamışız, ikinci məşqimizdir. Siz davamlı olun. Davamlı olun, qoçaq olun, canavar olun və işimizdən ölkəm olun. Yaxşı ölkəməyə çalışın. Diqqətli qulaq asın. Mən nə danışıram, nə tapışıq verirəm, diqqətli olun. Hər bir kəlmənə fikir verin. Sizə idman həyatında məşqə uğurlar arzulayıram. İnşallah gələcəkdə Gürcüstan çempionu, Allah qismət eləsə, Avropa dünya çempionu yəqin ki, inşallah çalışsanız, o çempion olanlar çalışıb o zirviyə çatıblar. Siz də çalışın, elə bir zirviyə çatın, dünya çempionu, Avropa çempionu, Gürcüstan çempionu olmaq sizin əlinizdədir. Yəni, onlar əziyyətlə o nöqtəyə, o səviyyəyə gəliblər. Özünüzdən asılıdır. Əziyyət çəkmək lazımdır. İdmançı olmaq üçün əziyyət heç kim postluğu ya da durduğu ya da idmançı olmaq. Heç kim əziyyət çəkməmiş uğur əldə eləmir. Gələk əziyyət çəkəsən, çətinlik görəsən, sonra uğur əldə eləyəsən. Bizim çempionlarımız var da, Orxandır, Omardır, Mahmuddur. Ümumiyyətlə, burada olmayanlardır. Fad, Kürtistan çempionudur, Dardur, Kələyev var. Sovet İdman növündən beynəlxalq turnirin qalibi Orxan Məsib oldu. Sonuçlar bir çempionatı qoçudurlar. Omar Kriyevdir, Qadırman çempionu Omar Kriyev, Mahmud Bayram oldu. Siz də onlar kimi qoçaq olun. Qorxmaq lazımdır. Qorxu sildik döyür. Qorxan adam həyatı boyu idmançı ola bilməz. Qorxaq heç vaxt idmançı olmuyor. Qorxmuyor. Döyüşəndə ürəyinizdə Allah sevgisi və qorxu sizdən uzaq olmalıdır. Sizə uğurlar arzulayıram. İnşallah uğurlarınız bulurlar. Gələcəkdə adınız Dünya Çempionatı, Avropa Çempionatı, Türkistan Çempionatı belə qalır. İnşallah.